Salam hörmətli izləyicilər. Bu videomuzda MİQ imtahanına hazırlaşan riyaziyyat müəllimləri üçün bir aylıq dəstək məqsədli sürət qrupumuz haqqında sizlərə məlumat verəcəm. Nəyə görə dəstək məqsədli qoymuşuq bu qrupun adını? Deməli, çox bütün müəllimlərin faydalanıb, ölkə üzərində MİQ imtahanına hazırlaşan müəllimlərin faydalanıb qoşula bilməsi üçün çox kiçik bir məbləğ təyin etmişik ödənişi, sadəcə əziyyət haqqı olaraq da deməyək, bütün müəllimlərin faydalanıb qoşula bilməsi üçün. Bir aylıq sürət qrupumuzda həftədə hər gün olacaq dərs və siz bu qrupda imtahan tipli MİQ imtahanına uyğun suallar işləyəcəksiniz. Müxtəlif vəsaitlərdən imtahana uyğun seçilmiş suallarla bütün proqramı bir ay ərzində təkrar edə biləcəksiniz. Yenə xatırlatma eləyirəm, bu qrup dəstək məqsədli qrupdur. Ödəniş çox kiçik bir məbləğdir. İyunun əvvəlindən etibarən qrup dərslərə başlayacaq. Kimlər qoşulmaq və ya ətraflı məlumat əldə etmək istəyirsə, ekranda göstərilən 051 552 15 77 nömrəsi əlaqə saxlaya bilərlər. Hər birinizə uğurlar arzulayıram. Hər birinizi dərslərimizdə gözləyirik. Uğurlar.